Bir insan düşünün. Gence terroründe hayat yoldaşını yitirecek. Sen böyle değildin. Salam dostlar. Bu kino kim ha? Rubrikasına hoş gelmişsiniz. Axırı heç kəsin gözləmədiyi sürpriz səhnə ilə bitən bir filmi sizə təqdim edirəm. Videonu axıra qədər izləyin və təbii ki, mənə dəstək olmaq üçün öncədən bəyənin zəhmət olmasa. Bugün quruluşçu rejissoru Əli Əbdülulan yeni çəkilmiş bir film haqqında danışmaq istəyirəm. Filmin adı Rızadır. Təbii ki, məlum məsələ ki, Rıza baş qəhrəmanın adıdır. Filmin ssenarisi ssenari müəllifinin uydurduğu hekayədən ibarətdir. Amma filmdə tək real olan şey Gəncə terroru hadisəsidir. Açığı maraqlı gəldi və filmi gedib kinoteatrda izlədim. Deməli, filmin baş qəhrəmanı Rıza 44 günlük müharibədə ermənilərin törətdiyi Gəncə terrorunda həyat yoldaşını itirir. Amma qızı ilə özü sağ qalır. Bir müddətdən sonra ata qızının xəstə olduğunu anlayır və onu Bakıdakı klinikaların birinə aparır. Və bir müddət müalicə olunandan sonra birdən uşaq qəfil dünyasını dəyişir. Daha sonra məlum olur ki, uşağı müalicə eləyən həkim öldürübmüş və bütün hadisələr bundan sonra başlayır. İlk səhnələrdə qəhrəmanın əlində stres çarxı var. Yəqin ki, yaradıcı heyət tamaşaçılara çatdırmaq istəyir ki, obrazlar stresli vəziyyətdədir. Çünki vəziyyətləri gərgindir. Yaxşı detallı idi. Filmdə bəzi səhnələri çıxmaq şərti ilə işıqlandırma, səsləndirməni bəyəndim açığı. Yəni, kiçik büdcə ilə, hətta deyərdim ki, çox kiçik büdcə ilə bu işi görüblərsə, buna alqış düşür. Bu tip kriminal janrda olan filmlərdə çox zaman yeri gəldi gəlmədi bahalı avtomobillərdən istifadə edirlər ki, diqqət cəlb eləsinlər. Amma bu filmdə bahalı avtomobildən istifadə olunmayıb. Bu da alqışlanası bir şeydir. Yəni, yeri gəldi gəlmədi, nə bilim, Range Rover, nə bilim, Qalenvagin soxullar. Bu səhnədə qardaş birinci yeri qazanda heç də gərgin deyildi. Amma növbəti kadrda ağlamağa başlayır. Biraz aktor oyunu xoşuma gəlmədi. Yəni, buna əslində rejissor fikir verməli idi. Çox güman ki, uşağı öldürən həmin həkimdir. Bu səhnədə isə bayaqdan ağlayan qardaşdan əsər əlamət qalmayıb. Qeyd edeyim ki, obrazların görüntüləri filmə uyğundur. Yəni, aktor ya da qeyri-peşəkar aktor olsun, fərq eləmir. Tiplər həmişə gördüyümüz tiplər deyil. Yəni, biraz fərqlilik var. Yəni, biz Azərbaycanlılar öyrəşmişik də, bizdə kriminal film çəkilirsə və yaxud da komediya olsun, orada mafiya varsa mütləq kostyum geyinməlidir. Qara kostyum, qara şalvar, qara köynək. Sübut, dəlil var. Vaqif Kərimov. Bax, bu olmadı da, başa düşdük. Hər şeyi təbii eləmək istəmişsiniz, amma bu artıq təbiilikdən çıxıb. Vəkil və polis tipi məncə uyğun olmadı. Söhbət insanların, yəni aktorların görüntüsündən getmir. İmiclərindən gedir. Çox güman ki, polis obrazını canlandıran qardaş saqqalını qıxmaq istəməyib. Amma başqa adam da tapmaq olardı. Ya da, nə deyim, valla, yəni, bir film üçün bir aktor və yaxud da qeyri-peşəkar aktor olsun. Saqqalını fəda eləyə bilərdi. Filmdə bu obrazın hər səhnəsində əlində alma olur, ya da almanı yiyir. Birinci, mənə çox yersiz gəldi. Sonra fikir verdim ki, almalar hər səhnədə ayrı-ayrı rənglərdədir. Filmin gedişatını göstərir sanki. Birinci yaşıl, sonra sarı, lap axırda isə qırmızı olur. Qırmızı artıq qan rəmzidir, yəni qan düşəcək birazdan. Qan salacaqlar. Mən həmişə yaxşı insan olmağa çalışdım. Amma bunun kimi insanlar məni pis olmağa vadar edərlər. Film boyu bu personaj vicdanını rahatlatmaq üçün bu cümlələrdən tez-tez istifadə edir. Ki, yəni belədir də, mən pis adam olmaq istəmirəm. Bu vicdanı rahatlatmaq nüansıdır. Bir nüansa da fikir verdim ki, adi səhnələrdə Rızanın qolundakı saat normal dayanır. Amma atışma səhnələrində saatın biləyinin iç tərəfi olduğunu görürük. Bu da Rızanın nə zamansa təlim keçdiyini göstərir. Yəni, profesionaldır. Filmdə dron səhnələrinin rəngləri ümumi filmin rəngindən seçilir. Bəlkə mənə elə gəlir. Bəlkə mən rəng koruyam. Bunu şərhlərdə mütləq yazın. Bir şey deyim ki, filmin sonu heç gözləmədiyim tərzdə bitdi. Yəni, şok oldum. Açıq özüm baxdım ki, bu var deyilir. Yəni, sözün əsl mənasında şok oldum. Axırı tamamilə sürpriz oldu.
Təbii ki, filmdə çox qəşəng döyüş səhnələri var. Döyüş kriminal sevənlər üçün çox yaxşı yerli filmdir. Təsəvvür eləyin ki, milyonluq deyil, çox kiçik büdcə ilə çəkilib. Az büdcə ilə çəkilmiş filmdə belə yaxşı işlənmiş səhnələr gördüyünüz halda təəccüblənəcəksiniz. Təbii ki, bir-iki effektli çıxmaq şərti ilə bəzi effektlər var, professional işlənilməyib. Bu da təbii ki, yenə deyirəm, kiçik büdcəli filmdir. Yəni deməyim budur ki, bu uşaqlara necə lazımdır büdcə ayrılsa, çox əla işlər görərlər. Deməli, kinoteatrda titrlardan sonra elə ayağa qalxmaq istəyirdim ki, birdən növbəti səhnəyə keçid oldu. Sən demə, titrlardan sonra da yenə bir sürpriz səhnə oldu. Sən demə, film bitməyibmiş. Filmdə bəyəndiyim və bəyənmədiyim hər şeyi qeyd elədiyim ümid eləyirəm. Əgər mənim gözümdən qaçan şeylər olubsa, onları da siz gedib izləyəndən sonra gəlib şərh bölməsində mütləq yazın. Videonu da bəyənməmişsinizsə bəyənin, özünüzə yaxşı baxın, hələlik. 8 nəfər öldürülüb. Axı, niyə eləyib bunu? Onu sizə danışar. Onun hər şeydən xəbəri var. Yerinizi bilir, gəlin ora. Qaçın oradan! Həkim öldürdü. Bura gəlir. Kim? Rıza. Bir insan düşünür. Gəncə terrorunda həyat yoldaşını itirir. Sonra isə qızını öldürürlər. Saat 8-də atana vaxta eləcəm. Nə oldu qardaş? Sən deyəsən işin ciddiyyətinə varmaq istəmirsən, ha? Sən belə deyil. Səni dəyişdilər. Baxın, qızımın 4 yaşı var. 4 yaşı var idi. Bəs bu işin sonu necə olacaq? Amma mən çalışacağım ki, sizə bəraət qazanım. Düzdür, çətin məsələ. Əli Əbdül. Niyə inanmırsınız mənə? Rövşən Əhmədov. Sübut, dəlil var. Vaqif Kərimov. Əslində bitməyib. Nə? Rıza. Oyunun sonu. Game over. 20 iyundan etibarən kinoteatrlarda.